Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radarlokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 3 oktyabr saat 20-ci radələrində respublikanın qərb ərazilərində bulud sistemi izlənir. Əsasən Balaçan şəhər zonasında aralıq şimşək çaxması ilə müşayiət olunan intensiv yağıntıların düşməsi qeydə alınır. külək təsvirlərinə əsasən respublikanın qərb və şimal-qərb ərazilərində aralıq güclənən şək küləkləri qeydə alınır. Prognostik radar təsvirlərinə əsasən, yaxın saatlarda Balakən şəkizonasında müşahidə olunan yağmurlu hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə leysan xarakterli intensiv olacağı, ara bir şimşək çaxacağı, çaylarda suulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sil keçəcəyi ehtimal olunur. Şək küləyinin sürəti ara bir 15-20 m/s-ə də yüksələcəyi gözlənilir.